Sabirabad sakinindən narkotik vasitə götürülüb. Rayon polis şöbəsinə əməkdaşlar tərəfindən həyata keçirilən əməliyyat axtarış tədbirləri nəticəsində narkotik vasitələrin qanunsuz dövriyyəsi ilə məşğul olmaqda şübhəli bilinən Kürkəndi kənd sakini 25 yaşlı Vali Zərbəliyev saxlanılıb. Ona məxsus həyətyanı sahəyə baxış keçirilib. Bu zaman orada kultivasiya yolu ilə yetişdirilmiş 12 ədəd çətənək yolu aşkar edilərək götürülüb. Saxlanılan şəxs istintaqa təhvil verilib. Maddi sübutlar isə təbii ki, ekspertizaya təqdim olunub. Bu faktla bağlı da araşdırmalar davam etdirilir.